İmişli rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Heydər Əliyev ili çərçivəsində rayonun Heydər Əliyev mərkəzində Ulu Öndərin Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəlişi ilə bağlı 14 iyul 1969-cu il müstəqil və qüdrətli Azərbaycanın təməlinin qoyulduğu gün mövzusunda dəyərli masa keçirilib. Tədbirdə İmişli rayon icra hakimiyyətinin başçısı, Yeni Azərbaycan Partiyasının İmişli rayon təşkilatının sədri Səfa Ağayev, dahi şəxsiyyət Heydər Əliyevin birinci hakimiyyəti dövründə müxtəlif vəzifələrdə çalışmış Azərbaycanın Milli Məclisi birinci çağırış deputatı olmuş Elmira Qasımova, rayonun ictimai siyasi həyatında uzun müddət böyük xidmətlər göstərmiş Gözəl Səfərova və rayon ictimaiyyəti iştirak edib. Çıxış edənlər Azərbaycanın dövlətçilik ənənələrinin bərpasının, Respublikamızın iqtisadi qüdrətinin artmasının məhz Heydər Əliyevin Azərbaycanda ilk dəfə hakimiyyətə gəldiyi gündən 1969-cu il iyulun 14-dən başlandığını diqqətə çatdırıblar. Qeyd olunub ki, o zamandan başlayaraq Heydər Əliyev ideyaları həyatımızın başlıca gerçəkliyi inkişafımızın təməldaşı olaraq qalmaqdadır. Ulu Öndər Azərbaycanın rəhbərlik etdiyi bütün dövrlərdə hər zaman xalqını, vətənini düşünüb, ürəyi Azərbaycanın müstəqilliyinin möhkəmlənməsi, doğma xalqının xoşbəxtliyi üçün çırpınıb. Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, Aydın Yavərzadə, Dünya TV.